بشنا خدمت لیب زینب سن نهزدی فی نتیجه برم جنابی آی کلام شعرا اهل زوب اهل فن هر مهنت دوزوب علم چفریخ موشان من باق هر مهنت دوزوب علم چفریخ موشان قلları bağlı fəteləyib şamı çıxmışam Uşan bir dəm uşaq xər eyləsən Bir şəhri hər şəhri bir nəfər Bu rəsmidir o şəhərə nümayəndə göndərər Hüseyn hər ki təlaş etdim Hüseyn bir kəs olmadı Naib qoyub o şəhərə gələn mən tapılmadı Haqqı nədə ola Mehrin libazini belə fikir etmə soymuşam Xırda balamışam, numayəndə qoymuşam Hüseyin mən Hüseyin Ürəkdə qəmi Bişəmar Saxlamışam Hüseyin ürəkdə qəmi Bişəmar saxlamışam Sinəmdə Könəcvi yadigar Saxlamışam Yadigar Ay Evin abad kəlamı Cəhana etmişəm elan peyami nəhzətüvi Mərdum bunu istəyin Bu qanlı nəhzəti mən Hüseyin payidar saxlamışam Nizam ilə görüşəm qəbrüvün cəvarində Şəhid anaların hamcı var saxlamışam Bu leylidir, bu şəriyyə, bu da balalı rubab Yanımda hər üçünü dilfikar saxlamışam 50 min dənə burada Ərbəyinə mətləf var Vəri o çay kəlamilə mühəqir yazıq Müdafiin hərimi vilayətündü bular Özümə ləşkərə por iqtidar saxlamışam Su varmışam çəmənə indilabi əşkim ilə Bəh, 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 evin ava kəlam, bəh, bəh Su varmışam çəməni İndilabi əşkim ilə, hə Bu gün sitani həmişə bahar saxlamışam Elə danışmışam əşrar Elə danışmışam əşrar Məclisində Hüseyin Bəni üməyyəni təhdi fişar saxlamışam Məqamı gətli gəhündə qiyam amada Bir iddə əsləhəsiz pasidar saxlamışam Kər ölməyib yetişəm cəddibin mədinəsinə Ayan olar ki nələr istitar saxlamışam zənani Şəhərə göyərmiş qolumu görsədərəm ki, görməyi bilin, əldə əyar saxlarmışam. Olaydı boş hərəmin köynəcim çıxardardım. Bilərdi nitrədi bir bordu var. Hüseyinə mən dəyib vücudumə çox köbi, necəm o ki, sənən ki, qəbrəm, Bir bədən zəxmidar zəxlamışam Başımda indi də məhmil yarasının qanı var Bu qanı mən sənə də iftixar zəxlamışam Yaralıya, yaralıya Hüseynəm var Əlimdə fəci ələm 4000 Oxlu könəçdür Bunu təbərrük Xaki Məzar saxlamışam
xarabənin qəmi Allah. Hüseyin gülür qocatdı məni. Xarabənin qəmi Allah gülür qocatdı məni. Əgərçə qavmətimi üstü var saxlamışam. Utanıram danışanda Rüqəyyevin sözünü. Utanıram, utanıram, ay danışan. Hüseyin Rüqəyyevin sözünü. Balovu çox gecə mən intizar. Hüseyin'im ben utanıram. Danışan darga yevün sözünü. Balovu çok gecemen intizar zarlar. Şimdi bala baboncuklar. Aşığı qanlı görən vaxtdə hər nə noha deyib, ürəkdə zəbd eləyib, bir nə var zaqlamışam. Hüseyni aparıram bu nə vara, anam qulaq assın. Aparıram bu nə var, anam qulaq assın. Bəqiyə zəmzəmi can şikar saxlamışam. Gərək deyəm anama, öz şəbihinin mühənin bu niyyətə gözüm yaşı bar saxlamışam. Azalıyam hələ də üç yaşında Zəhraya. Əzasını belə fikir etmə xar saxlamışam. Hüseyin özü ilə qəbrə fəqət bir qəra apardı balamı. Qalan nişanələr hər nə Evin abad, xuda abad, qəbul elə, danışmən ilə Hüseyin Ərbəyin müsafiriyəm. Ki lütfü ədili ümidi var, saxlamışam. Qonaqən iskül olar, mizəban sükut eləsə. Qonaqların hərəmində nəzar saxlamışam. Beca idi o gözəl qəbridən gələydi bu səs. Bacı darıxma, səni bir qərar saxlamışam. Məni bağışla bilirsən, duram vuram ayala. Hüseyin, bu balaların deyil, bu bacın. Ay müəzzin, niyə duram bilə bilə, sinəmdə bir yalan işi. Hüseyin, səni nə vaxtı ayaq üstə? Səni nə vaxtı ayaq üstə? Zar saxlamışam yaralı hal ilə. Pişvaca çıxmadım gərçi. Vəli kürmətün ey qəm qusar saxlamışam. Sənin vürudu və çoxdandı intizarəm mən. Həbimimi qapıda xaki sar saxlamışam. Mənim dilimcə denən qüssələnməsin Leyla. Deməsin oğlun özündən kənar saxlamışam. Sən işləyə yerdən duram duram eyala. Sinəmdə bir yaralı şimdi fazla. Ay, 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 ay,
bilməzsən, üz istəm bu beytini mənə ərz edin. Bir bacı, bilirsən eş, niyə yerdən duram? O səsi biz eşitmərik, bəni Zeynəb eşidər. Bilirsən eş, niyə yerdən duram buram, ey ağa? Sinəmdə bir yaralı şirin ağzından. Şeynemem rubabi koymayan askerin susuzluğuna bu bende hamısı da bah bah. Rukanya, Rukanya, ah! Şidine müjde ver şu mahşarda. Balamı şialara itibar saklamışam. Rukanya, şidine müjde ver şu mahşarda. Balamı şialara etibar saklamışam Hüseyin Can.